Mətbuat Şurası və Kaspi qəzetinin təşkilatçılığı ilə Beynəlxalq Mətbuat Mərkəzində Özbəkistan-Azərbaycan arasında ədəbi əlaqələrin dərinləşməsi, tərcüməçilik fəaliyyəti, Türk dünyası ölkələri arasında dostluq əlaqələrinin möhkəmlənməsində xidmətləri göstərmiş Babaxan Şərifin 70 illik yubileyi və Özbək-Azərbaycan lüğətinin təqdimat mərasimi keçirilib. Tədbirdə millət vəkilləri, tanınmış ziyalılar, media və mətbuat nümayəndələri iştirak ediblər. Tədbiri giriş sözü ilə Kaspi qəzetinin baş redaktoru İlham Quliyev açıb. Sonra söz Kaspi Mətbuat və Təhsil Mərkəzinin rəhbəri Kaspi qəzetinin təsisçisi Sona Vəliyevə verilib. Sizin Azərbaycan ədəbi əlaqələrində çoxlu sayda olan məqalələriniz Anar Bey haqqında, Ramiz Əsgər haqqında, sonra Özbəkistan-Azərbaycan poeziyası xüsusiyyətləri, Azərbaycan-Özbəkistan poeziyası və Azərbaycan ədəbiyyatına xidmətinizdir və mən çalışıram ki, həmişə düşdüyüm yerlərdə ədəbi söhbətlərini, mövzuna gələn söhbətlərini saxlarım, yetişən gəlsəyək ki, 18-ci ilə qədər hansın iştirakçıları var, hətta tələbələr Rusya danışan universitet rektoruna etiraz elədilər. Etiraz elədilər ki, bu özbəkcə danışılsın ya türkcə danışılsın. Daha sonra Sona Vəliyevə Kaspi qəzetinin hədiyyəsini Babaxan Şərifə təqdim edərək yubileyarı təbrik edib. Mətbuat Şurasının idarə heyətinin üzvü Ümid Rəhimoğlu da çıxışından sonra yubileyara Mətbuat Şurasının hədiyyəsini təqdim edib. Millət vəkili Qənirə Paşayevə çıxışında yaxın günlərdə Özbəkistana olan səfərindən söz açıb. Babaxan bəy, siz öz vətənizdən, öz vətənizə xoş gəldiniz. Mən çox təşəkkür edirəm Sona xanıma, Mətbuat Şurasına. Bugün bu gözəl tədbirin həm təşkilatçılarına, həm iştirakçılarına gəlir. Nə gözəl ki, biz Babaxan bəy, Babaxan Şərif bir insanın, iki qardaş ölkə arasında sözün həqiqi mənasında güclü körpü Özbəkistanın çox tanınan böyük bir şəxsiyyət deyil. Bizim bir-birimizi tanımaq tarixçəmiz Türkiyədən başlayıb əslində. Türk dünyası ilə bağlı tədbirlərdən Babaxan bəy bütün Türk dünyası ilə tanınan böyük bir şəxsiyyətdir. Özü də yetişdirizmə evlatları da bütün ailəsi ilə könlünü böyük zamaya verilmiş böyük bir şəxsiyyətdir. Və mənim yadımda biz onun evinə yanaşmışdıq. Bu son Özbəkistana səfərdir. Bəlkə Bəy Sami, Bəy Xasiyyət anamız oradaydı. Və o qapıdan girəndə Babaxan bəy xanımının bir ifadəsi var. Gəldi belə qoldu, doladı, qoluma dedi, öz oğlunu gəldi. Özününki gəldi. Yəni, dost, qardaş yox, mənimki gəldi. Yəni, bu belə bir ruhu daşıyan bir ailə. Tədbir iştirakçıları yubileyara ən xoş arzularını ifadə etməklə yubileyarı təbrik edib, hər biri hədiyyələrini təqdim ediblər. Heydər Əliyev adına Mədəniyyət Mərkəzinin Daşkənd rəhbəri Samir Abbas da çıxışından sonra yubileyara mərkəzin diplomunu təqdim edib. Tədbirə qatılan digər şəxslər də çıxış edərək yubileyarı təbrik edib, hədiyyələrini təqdim ediblər. Tədbir yubileyarın çıxışı və ölkəsinin milli geyiminin Rəhimoğluna təqdim etməsi ilə başa çatıb. İlqam Cəbiyev, Ümid TV, Bakı.